Of of, bir aşkıya bak ha. Of of of. Çok ısıydı ama çok lezzetliydi. Eğer siz de bu cür bir aşkını pişirip tadına bakmak istiyorsanız, o zaman gelin beraber hazırlayalım. Sobada pirajki için ilk önce hamur hazırlayacağız. Hamur için de mənə ilk önce ne lazımdır? Elbette ki mayanı aktivleştirmeye. Maya için de bir kaşık yarım şeker tozu elave eledim ve 7 gram quru maya ve elbette ki otaq temperaturunda su elave edirik. Təxminən bir yarım stekan ki mayamız yavaş yavaş burada aktivleşsin ve kaşık vasitəsilə bunları qəşəycənə karıştırırıq. Bir 10 dakika səbr edirik ki maya yavaş yavaş köpüklensin. Artık mayamız aktivleşti, sıra geldi çatdı bitki yağına. Bu cür bir stekanın 1/4 hissesini əlavə edirəm qabımıza. Elbette ki bir balıcı kere yağı, göz yağı təxminən bir 20 gram əlavə edirik qabımıza. Qabartma tozu əlavə edirik 1 paket. Yumurtanın ağı 2 ədəd. 2 dolu yemek kaşığı da qatıq əlavə elədik. Yavaş yavaş qarışdıra-qarışdıra əlavə edirik. Gördüğünüz gibi 3 stəkan yarım un əlavə elədikdən sonra bu cür bir ələ yapışan xəmir alındı. Bir çay qaşığı duzumuzu artıq əlavə elədik və təxminən yenə də bir yarım stəkan un əlavə edirik ki, istədiyimiz qatılıqda xəmir alınsın. Daha sonra onu yanımızda tuturuq və xəmir alacağı qaydada unu yavaş-yavaş əlavə edirik, amma yoğurduqdan sonra əllə. Belə bir xəmirimiz alındı dostlar, gördüyünüz kimi ələ yapışandı, amma ne indirik? Biz yenə də əlimizlə xəmiri yoğura-yoğura biraz da un əlavə edirik ki, istədiyimiz qatlığı əlavə əldə edək. Xəmiri kip şəkildə bağladıqdan sonra kənara qoyaq, mayalansın təxminən bir yarım saat 40 dəqiqəli, biz də buna qədər içliyi hazırlayaq. Təxminən 100 gram kəsmi lazımdır mənə və əlbəttə ki bu cür bir gözəl peynir lazımdır. Bunu da sürtkəçdən keçirtmək üçün belə bir sürtkəç götürürük. Yəni əslində bu süzmə peynirdir, çox ləzzətli peynirdir və pirajkinin içində çox yarışacaq əslində. Sobada pirajkiniz çox ləzzətli olacaq bu peynir sayəsində. Bunu da bu cür rəndədən keçiririk. Peyniri qəşəncənə rəndələdik bu şəkildə. Bir dənə çatalla bunları əzişdirəcəyik, amma ilk öncə neyiniyə? Əlbəttə ki, bir ədəd yumurtanın sarısını bura əlavə edirik. 2 ədəd yumurtanın sarısı var. Birini istifadə eləyəcəyik pirajkilərin üzərinə, bir diğerini də əlavə elədim peynirlərin içinə. Və ləzzətləndirmək üçün şüddən istifadə eləyəcəm. Yəni şüddə əslində xəmirə də vura bilərsiniz, çox gözəl olur. Mən sadəcə olur içliyə vuracağam ki qəşəng olsun. Amma əgər görünüş olaraq istəyirsiniz ki, bir balıcı bəziyyəsiniz öz xəmirinizi, əlbəttə ki, xəmirə də vura bilərsiniz. İçliyi də qəşəycənə bir-birinə qarışdıraq. Peynir duzlu olduğu üçün heç duz falan qarışdırmadım ki, içliyimiz qəşəngdir artıq, ləzzətlidir. Xəmirimiz artıq mayalandı, içdiyimiz də hazırdır, sıra gəldi çatdı gözəl pirajkilarımızı hazırlamağa. Bunun üçün də xəmiri götürürük qəşəycənə, mayasını bu cür boşaldırıq dostlar, yəni mayalanmış xəmirin havasını alırıq.
bu şekilde. Of of of, hakikaten çok güzel ele gelen, istediğimiz gibi mayalanan bir kamera alındı. Yani mayalı olduğuna hardan anlayabilirsiniz dostlar, görürsünüz. Yani xəmir havalıdır, içindeki hava oluşub, o da deməkdir ki, xəmirimiz artık istediğimiz gibi mayalandı. İndi biz bu cür kündələrə bölərək ikinci dəfə mayayı bırakacağız. Yani içini doldurduqdan sonra bir balcı da sinirdə mayalanacak. Daha sonra elbette ki sobada pişecek, çok güzel bir piraşkilə alandıracağız. Bunlar için de bu cür kündələrə bölürük, aşağı yuxarı eyni kündələrə. Sıra geldi çatı kündələrimizi qəşəng qəşəng yuvarlayıb içini doldurmağa. Çox da incə eləmirəm, xəmirimiz yırtılmasın. Bu cür açırıq xəmirimizi. Bir qaşıq dolacaq şəkildə içliyi qoyuruq və xəmirimizi gözəl bir şəkildə içliyi içinə sıxışdıraraq bu cür bağlayırıq. Qəşəngcə piraşkilarımızı şəkilləndiririk. Piraşkiları bu cür siniyə qoyuruq və eyni işləmləri təkrar edirik. Artık gözəlliklər hazırdır, sıra gəlib çatdı bunların üzerini yumurtanın sarısı ilə qəşəycənə sürtmək. Gördüyünüz kimi hazırlaması əslində çox asandır, sadəcə olaraq önəmli məqamlardan nədir bir balıcı gözləmək lazımdır ki, qəşəycənə xəmirimiz gəlsin. Bu cür yumurtanın sarısı hər yerə gələcək şəkildə sürtürük ki, qəşəycənə qızarsın. Üzərini qəşəngcənin yumurtanın sarısını gəzdirdikdən sonra, yəni sürtdikdən sonra qəşəngcənin çatalla bu cür bir iz verə bilərsiniz və yaxud da bu cür zövqə görə bir şəkilləndirə bilərsiniz. Sıra gəldi çatı bu gözəllikləri 180 dərəcə öncədən isinmiş sobaya göndərməyə təxminən bir yarım saat 35 dəqiqəlik. Siz də bu cür ləzzətli piraşkə hazırlamaq istəyirsinizsə, o zaman sizin də bu cür gözəl köməkçiləriniz ətrafınızda olmalıdır. Boşun MAM 2-ci seriyası kimi və 4D Hotel sobası kimi. Bu piraşkını izləyib əgər bişirmişsinizsə və hələ də kanalıma abunə deyilsinizsə, mütləq abunə olmağı və videoyu bəyənməyi unutmayın. Əgər varsa yorumunuz və istəyiniz, altda da yazmağı unutmayın. Başqa reseptlərdə görüşənərək, sağ olun, sağlıqla qalın.